Həbs olunan Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsinin sabiq rəisi Məsum Rəsulov barəsində maraqlı faktlar üzə çıxıb. Muğan TV xəbər verir ki, məlumata görə Rəsulov gömrük baxışı zamanı müsadirə olunan müxtəlif növ malları məhv eləmək adı ilə Abşeron rayonunun Fatmayı kəndində olan 2 hektar ərazidə yerləşən 3 mərtəbəli villasının zirzəmisində saxlayırmış. Daha sonra isə həmin mallar müxtəlif ticarət obyektlərinə verilərək satılırmış. Qeyd eləyək ki, Dövlət Təhlükəsizlik Xidmətində davam edən cinayət işi çərçivəsində iyulun 14-də Məsum Rəsulov saxlanılıb. Rəsulovun külli miqdarda dövlət büdcəsi vəsaitini mənimsəməsinə əsaslı şübhələr müəyyən olunub. Xatırladaq ki, o Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 179.4-cü küllü miqdarda dövlət əmlakını mənimsəmə və 308.1-ci vəzifə səlahiyyətlərindən sui-istifadə maddələri ilə cinayət məsuliyyətinə cəlb olunub.